Mən Ağayev Elman Seydaloğlu, Səhlən rayonunda yaşayıram. Avtomoyka işləyirəm. Oradan tiryək tapmışdım, 1 kilovatı. Bunu gizlətdim, evə aparmadım ki, evdə heç kim bilməsin. Bundan özüm istifadə elədiyimə görə gizlətdim ki, mənə də polis vətən yaxınlaşdılar. Özüm təsdiq elədim, məni bağışlayım, peşmanam hərəkim edilmək. Sənin analarınızdan gəndi, mən Robert Teybol. Öz əyəzən zahəmində həkim işləyim, Çəsən Kömar. 200 mi çok vurmuştum. 5-6 mi çok, 8 mi çok ayıttım. Vurmuş, marvanlarım da elden isteyen kardeşlere verirdim. Yani orada turnağın orada neyse əvəz edildi. Böyle, ben ki polis işler geldiler. Ben de öz işimi itiraf edildim, əməlimden peşman oldum.